Ünlü Paşazade bu yaxında nişanı olub. Təbrik edirik. Təbrik edirik. Səni nişan papağı başında, külüngü əlində. Buyur. Axşamınız xeyir olsun Çingiz müəllim. Mən də bütün Azərbaycan xalqını salamlayıram. Zərdab rayonunu salamlayıram. Bəli, bəli. Eşq olsun deyirəm. Bugünkü Novruz bayramı münasibətilə hamısını səmimi qəfdən təbrik edirəm. Çox sağ ol əzmə. Hələ sənin növbə var. Görək inşallah. Buyur, buyurun, getdik. Mənim qazaqlım. Mən bilirsən, ünü bir nəyə, yəni yaxşı mənada paxıllığım tutur. Məsələn, Vüqar Rüstəmov bizdə xalqın artistinin qələbəsini, yəni birinci yeri görünən, layiq olan. Bax, bizim verilişdə hər nişanlandı və bu yaxında da toy idi. Sən nişanlanmasan, o yüzün veriliş bitənə qədər sənə də toy verir inşallah. Amin, əyləş. Papaq atıblar bizə. Ada, cəmaata papağı mən atıram. Siz mənə papaq atırsın. Bu Hökməli kəndindəndir. Bilirəm kimdir, qatıqçıdır. Süt getirəndir. Sən